Ümumi gəlir və tələbin qiymət elastikliyi barədə daha bir video hazırlamaq istəyirəm. İkisi arasındakı əlaqə intuitiv bir əlaqədir. Hər hansı bir tələb əyrisi çəkək. Bu qiymət oxudur. Bu isə tələb olunan miqdar oxudur. Burada bir tələb əyrisi çəkək. Deyək ki, bu tələb əyrisidir. Bu tələb əyrisindəki bəzi qiymət və miqdarı seçək. Tutaq ki, yuxarıdakı bu qiymət buna G1 deyək. Sonra tələb olunan miqdar buna isə M1 deyək. Artıq ümumi gəlirin buradakı düzbucaq ağlının sahəsi olduğunu bilirik. Bu ümumi gəlirdir. Bu qiymət vurulsun miqdardır. Əgər biri 9 manat olmaqla saatdə 2 burger satsam, saatdə 18 manat qazanacağam. Bu isə tam buradakı sahə olacaq. İndi isə əyrinin tələbin qiymət elastikliyi birdən çox olan bu hissəsinə baxaq. Tələbin elastikliyinin mütləq dəyəri mənfi rəqəm olacaq. Tələbin elastikliyinin mütləq dəyərinin birdən böyük olması qiymətimizin 1% azalanda miqdarınızda 1%lik artım olması deməkdir. Bu ifadədən və elastikliyin nə olduğuna dair düsturumuzdan irəli gəlir. Elastiklik miqdardakı faiz dəyişikliyinin qiymətdəki faiz dəyişikliyinə nisbətidir. Yəni, əgər bunun mütləq dəyəri birdən böyükdürsə, bunlar əks istiqamətə gedəcək. Buna görə də mənfi olardı. Amma biz bunun mütləq dəyərinin birdən böyük olduğunu desək, onda bu kəmiyyət bu kəmiyyətdən daha böyük olacaq. Belə ki, qiymətdə 1%lik emmə varsa, miqdardakı dəyişiklik 1%-dən çox olacaq. Buradakı nöqtə üçün əgər bunu 1% azaltsaq, bunu 1%-dən daha çox artıracağıq. Yəni, qiymətdəki istənilən azalma miqdarda artıma səbəb olacaq. Bu, ümumiyyətlə belə olur. Qiymətdəki artımdan daha çox olacaq. Beləcə, ümumi gəlir artacaqdır. Qiymət nə vaxt düşsə, yəni 1% azalsa, miqdarda 1%-dən çox artım olacaq. Bu da ümumi gəlirin artacağı deməkdir. İndi buraya gəlsək, əyrinin bu hissəsinə bunu G2, bunu da M2 adlandıraq. Tam ortadakı sahəni də UG2, bayaqkini də UG1 deyək. Qiymət vurulsun miqdar. İndi burada nə baş verir? Fərz edək ki, tələbin elastikliyi qiymətinin mütləq dəyəri birdən azdır. Yəni, məhz əyridəki bu nöqtədə. Bütün bunlar o deməkdir ki, qiymətin 1% enməsinə görə biz miqdarda 1%-dən daha az artım görürük. Onlar əks istiqamətdə hərəkət edirlər. Miqdarda 1%-lik artım, yəni uzunluğu aşağı salırıq. 1% düşmə varsa bunu 1%-lik endiririk. Amma endə 1%-lik artım əldə etmirik. Belə ki, en elə çox artmayacaq. Ümumiyyətlə bu sahənin azalması nəticəsini verəcəkdir. Bu sahə kiçiləcək. Uzunluğumuzu eni genişləndirdiyimizdən daha çox azaldırıq. Yəni, bu vəziyyətdə ümumi gəlir azalacaq. Unutmayın ki, bu elastik bir vəziyyətdir. Yəni, elastik olanda gəlirlər artmağa meyilli olur. Yəni, elastik halda qiymət azalması ümumi gəlirin artmasına səbəb olur. Qeyri-elastik halda isə qiymət düşməsi ümumi gəlirin azalmasına səbəb olur. Vahid elastiklik nöqtəsində, təxminən bu nöqtədə, qiymətdə 1% enmə, miqdarda da tam 1% artımla nəticələnəcək. Beləcə onlar uyğunlaşır. Gəlirdə ciddi bir fərq görməyəcəksiniz. Bir çox iqtisadi dərs gəlirdə dəyişiklik əldə etməyəcəyinizi deyir. Amma riyaziyyətə ətraflı baxsaq, gəlin buraya yazaq. Tələbin elastikliyinin mütləq dəyəri bu nöqtədə 1-dir. Bu, bizə qiymətdə 1% enmənin miqdarda 1% artma səbəb olacağını deyir. Amma riyaziyyətə baxsaq, yəni birinci sahəyə. Buna G3 deyək. Buradakı miqdarda M3 adlandıraq. Bu hissəni başqa bir rənglə işarələyim. Buradakı hissəni. UG3 bərabərdir. G3 vurulsun M3-ə. Əgər qiyməti 1% artırsaq və ya azaltsaq, qiymətimizin 0-dan %99 misli qədər olacaq. Əgər biz miqdarı 1% artırsaq, onda miqdarımızın 1-dan %1 misli qədər olacaq. Buradakı ədədin nə olduğunu düşünək. Buna görə deyirəm ki, bu dəqiq deyil, ümumi gəlir tam olaraq dəyişməz qalmayacaq. Əgər 0-dan %99-u 1-dan %1-ə vursaq, hasil tam 1 olmur. Tam olaraq, bir əldə etmirik. Başqa yolla düşünsək, 0-dan %99 dəfə 0-dan %1. 1-dan %1-dən 1% az olmalıdır. 1-dan %1-in 1% isə 1-dən 1 qədər böyükdür. Bir başqa yolla baxsaq, bu dəyər 0-dan %99-dan 1% böyük olmalıdır. Alınan bu ədəd isə 1-dən kiçikdir. Yəni, bu 1 olmayacaq. Hesablayaraq rahat görmək olar. 0-dan %99 dəfə 1-dan %1 bizi 1-ə çox yaxınlaşdırır. Bu, 0-dan 10.000-də 9.999 dəfə G3-ün M3-ə hasilinə bərabər olacaqdır. Yəni,
sıfırdan 10.000'de 9.999 vurulsun UG3. Amma bu demək olar ki, dəyişməzdir. Ümumi qayda belədir. Vahid elastiklikdə olduqda qiymət düşərsə, demək olar ki, ümumi gəlirdə dəyişiklik olmayacaq. Cümlənin belə daha məntiqli olduğunu qeyd edək. Bunlar bu sahələrdən gəlir. Əgər hündürlüyü eni artırdığın kəmiyyətdən daha az azaldırsansa, aydındır ki, sahə artacaq. Amma deyərdim ki, əksər hallarda bu olduğunuz yerdən asılıdır. Əgər hündürlüyün azaldığı qədər eni artırıb mükəmməl kompensasiya edirsənsə, o zaman gəlirdə dəyişiklik olmayacaq. Hündürlüyü daha çox azaltsanız və enin üzərinə azaldılan qədər əlavə etməsəniz, o zaman ümumi gəlirdə azalma olacaqdır.